Dövlət neft şirkətinin müşahidə şurasının növbəti iclası keçirilib. Müşahidə şurasının sədri iqtisadiyyat naziri Mikail Cəpparov toplantı iştirakçılarını 28 may Respublika günü münasibətilə təbrik edib. Şura sədri vurğulayıb ki, bu il respublika gününün prezident İlham Əliyevin rəhbərliyi ilə vətən müharibəsində qələbə qazanan qalıb dövlətinin vətəndaşları olaraq qeyd edirik. İcazədə prezidentin fərman və sərəncamlarından irəli gələn vəzifələrin icrasının təmin edilməsi məqsədilə həyata keçirilən tədbirlər müzakirə edildi. Daha sonra müşahidə şurasının ötən iclasında verilən tapşırıqların yerinə yetirilməsi vəziyyəti barədə Dövlət Neft şirkətinin təqdimatı dinlənilib, SOCAR-ın 2021-ci il üçün maliyyə planının icrası ilə bağlı fikir mübadiləsi aparılıb.